Salam, ölkəmizə geniş yayılan çəki otunun minbir dərin dərmanı sayılan bitkilərdən olduğunu bilirdinizmi? Eramızdan əvvəl 50-ci ildən bəri insanlar tərəfindən faydaları səbəbindən tez-tez istifadə edilən bitki növləri arasındadır. Çay, su və yağ kimi müxtəlif formalarda istifadə olunan bu ot, öskürək və qrip infeksiyası üçün faydalıdır. Sümük sağlamlığını gücləndirir, immunitet sistemini yaxşılaşdırır, diabet xəstəliyi ilə mübarizə aparır, enerji səviyyəsini yüksəldir və ağrı kəsici kimi istifadə olunur. Həmçinin A, C və B6 vitaminləri ilə yanaşı kaliumla zəngindir. 100 gram kəşik otu da 9 gram protein, dəmir və maqneziyum da var. Həmçinin kəşik otu insanın sinir sisteminə çox müsbət təsir edir. Beyində qan dövranını və mübadilə proseslərini yaxşılaşdırır, sakitləşdirir, əsəbliyi aradan qaldırır, əhval-ruhiyyəni yaxşılaşdırır, baş ağrıları zamanı yaxşı kömək edir. Xroniki yorğunluqla mübarizə aparır. Yuxunu bərpa edir, yaddaşı və təfəkkürü yaxşılaşdırır. Kəklik otu çox təsirli, ağrı kəsici vasitədir. Kəklik otunun köməyi ilə baş ağrısını, bağırsaq spazmını azaltma və ya tam yox etmək mümkündür. Antiseptik xüsusiyyətlərə malik olan kəklik otu bağırsaqlarda yaşayan ziyanlı mikroorqanizmləri yox edir. Qurd qovucu rolu oynayır. Kəklik otu dəmlənmələri ağız boşluğu iltihabları zamanı qarqara üçün istifadə olunur. Bir xörək qaşığı kəklik otu bir stəkan qaynar suda dəmlənilir, 20 dəqiqədən sonra süzülür və hər 2 saatdan bir qarqara üçün istifadə olunur. Kəklik otu öskürək və bronxit xəstəliklər zamanı nəfəs yollarında yığılan bəlğəmi durulaşdırır və onun çıxmasını asanlaşdırır.